Erməni qızları pula görə öz bədənlərini ruslara satır. Bu açıqlamanı Xankəndidəki ana və uşaq mərkəzinin ginekoloqu Manuş Sarkisyan verib. Erməni həkimin sözlərinə görə, tək 2021-ci ildə bu mərkəzə 344 qadın müraciət edib. Onlar fahişəliklə məşğul olan qadınlar deyil. Müraciət edənlərin əksəriyyəti 17-24 yaşlı qızlardır. Onlar çətin həyat şəraitindən, maddi imkansızlıqdan rus hərbiçiləri ilə münasibətdə olurlar. Bu dəhşətli mənzərədir. Mənə müraciət edən 344 qıza sülh məramlılar tərəfindən təcavüz olunub, deyə Manuş Sarkisyan bildirib. Real rəqəmlər isə dəfələrlə çoxdur. Bu təkcə mənə olunan müraciətdir, Manuş Sarkisyan qeyd edib. Bakı şəhərinin Nərimanov rayonunda mağaza yanıb. Ümumi sahəsi 54 kvadrat metr olan mağazanın zirzəmisinin tavanı 15 kvadrat metr sahədə və zirzəmiyə yığılan tikinti materialları 10 kvadrat metr sahədə yanıb. Mağazanın qalan hissəsi yanğından mühafizə olunub. Yanğın-yanğından mühafizə bölmələri tərəfindən söndürülüb.